Salam dostlar, yenə də sizi Qaxbaş kəndindən salamlayıram. Qaxbaş kəndində dağlar qoynunda yerləşən bir məkanda 16 sot torpaq sahəmiz satışa çıxarılıb. Qiymət 48 min manatdır, sənədlər qaydasındadır və bu qiymətə sənədləşmə də daxildir. Gördüyünüz kimi torpağın tam yanında qaz, su, işıq, internet var, mövcuddur. Və bu torpağı əldə etmək istəyirsinizsə, bizimlə mütləq əlaqə saxlayın. Yenə də deyirəm, 16 sot olan bu torpağın qiyməti 48 min manatdır.